Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. VIFT-in bağlaşması davam edir. London qitələr arası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2021-ci ilin may müqaviləsinin dəyəri 3,92% artaraq 1 barelə görə 64,38 dollar təşkil edib. Səbəb isə çərşənbə axşamı Süveyş kanalında dayaz yerdə ilişib qalmış nəhəng konteyner gəmisidir. Ever Given konteyner gəmisinin ilişməsi dünyanın ən hərəkətli nəqliyyat keçidlərinin birini iflic edərək son illərin ən böyük nəqliyyat tıxacına səbəb olub. Nə qədər maraqlı olsa da günlərdə davam edən əməliyyatlar heç bir nəticə verməyib, 200-dən çox gəminin Süveyş kanalından keçməsinə əngəl olan. Yük gəmisinin verdiyi günlük itkinin dəyəri 10 milyard dollardır. Artıq bir neçə ölkə həmçinin Türkiyə dövləti gəminin çıxarılması üçün kömək təklif edib.